bir dəfə gedirik ki, təzik müştəyi olub. Deyib ki, cavab deyirsən də bu təziklə mənə bu peyvəndi olsun. Deyib, yox, xatanı çəkməndən getmir. İkinci dəfə gələndə elə bir basaratı bağlanan kimi. Dilinin altına dərman qoyulur, 160 təziklə vurulur. 3 gün sonra çox da dağılmadı. Həkim ölçdü, dedi hamiləsən, get dedi. Bir sentyabr tarixində qadağaların qüvvəyə minməsinə bir gündən az vaxt qalıb. Bakı şəhərində və bölgələrdə tibb müəssisələri önündə böyük izdiham yaşanır. Vaksin olunmağa gələnlər növbənin doğru aparılmamasından, əks göstəriş sertifikatı üçün gələnlər isə ümumiyyətlə əks göstəriş vəziyyətlərinin nəzərə alınmamasından, hətta ağır xəstələrə belə peyvənd vurulmasından şikayətçidir. Bakı şəhər 12 saylı poliklinikasından kanalımızın qaynar xəttinə daxil olan görüntüləri sizlərə təqdim edirik. Sabunçu rayonudur. 31 avqust 12 saylı şəhər poliklinikasının önündəyik. Burada vətəndaşlar növbə götürməyinə baxmayaraq, hələ də baxın belə bir vəziyyətdədir. Səhər tezdən bax burada əhali vətəndaşlar gəlib toplaşıb. Növbə sırası gözləmədən hər kəs istəyir ki, peyvənd olunsun. Ümid edirik ki, hər kəsə yəni bu peyvənd çatacaq. Sabahdan 1 sentyabrda artıq qüvvəyə minən qərarlar var ki, bax, o qərara əsasən artıq peyvənd olunmalı vətəndaşlar var ki, bax, burada öz növbələrini götürsələr də, yenə də vəziyyət budur, poliklinikanın önündə. Xəstəliyin tüğyan elədiyi bu vaxtda, baxın, əhali bir-birinə girib. Eləni nansan qıraqdan da bilirlərdən? Valla, el olmazsa, el olmazsa bir son baxıb. Sabunçuda inəni vurdurdu, hanım, o gediz bir-birisin olub. Sabunçuda yoxa, poliklinikada gelib bir dəfə gedmişdi, təzik müştəyi olub. Deyib ki, cavab deyirsən də bu təziklə mənə bu peyvəndi olsun. Deyib, yox, xatanı çəkməndən getmir. İkinci dəfə gələndə elə bir basaratı bağlanan kimi, dilinin altına dərman qoyulur, 160 təziklə vurulur. 3 gün sonra çox da dağılmadı. Həkim ölçdü, dedi hamiləsən, get dedi. Hamilələrə əks göstəriş lazımdır, sertifikat sənəd verilməlidir. Alırsınız.